Ad sizə əcaib görünə bilər. Əslində mən fikirləşdim, nəsə başqa bir ad tapmadım. Əslində mən istəyirdim ki, bir nə qıcıq ad tapım ki, sizi dərhal silkəliyim. Ona görə ki, bu mövzu doğrudan da belə qıcıq mövzudur, amma nəsə tapmadım, adi bir sözlərdən istifadə elədim. Yəni, mən belə qurmaq istəyirəm də, belə üsuldan istifadə eləmək istəyirəm. Mən bir düyün bağlayacağım və sonra çalışacağım özüm də və sizinlə bir yerdə düyünü açaq. O düyünü açmaq nəinki müəyyən mövzunu açmaqdır. O düyünü açmaq məncə özümüzə münasibət, tarixə münasibət, həyata münasibət, bu məsələlərə mən deyər köməklik edə bilər. Deyə bilmərəm ki, yəni biz dəyişdirəcək, yəni bir dərhal dəyişmirik, amma hər halda hansısa təkan ola bilər. Bu iki düyünü çox qısa xaritizə edəcəyəm, üçüncü düyün daha geniş danışacağım. Yəni, birinci düyün, mövzu, birinci xət addan da siz onu görürsünüz ki, bu komediya sözüdür. Təbii komediyadan saatlardır, yüzlərlə kitab yazılıb, bundan sonra da yazılacaq. Amma mən qısa onu deyə bilərəm ki, mənim fikrim ki, bu mənim fikrim deyil, ümumiyyətlə bir çox alimlərin, müdriklərin fikridir. İnsan həyatını, insan münasibətini, insanlar arasında münasibətləri ən dəqiq iki kateqoriya ifadə edir. Biri faciədir, biri komediya. Faciə indi ayrı yeni söhbət deyildi. Lazım olsa bir dəfə gəlib bu barədə danışarıq. Yəni, məlum olur ki, qorxa-qorxa yaşamırsansa, ola bilər ki, sonda səni ölüm gözləyir. Yəni, təxminən belə bir xətdir. Komediya daha, mən deyərdim ki, ümumiyyətlə insanı, insanlığı ifadə edən komediyadır. Yəni, komediya müxtəlifdir, mən o barədə danışmayacağım. Amma qısa onu deyə bilərəm ki, bir feili yadımıza saxlayaq ki, bizə o feil lazım olacaq, o da alınmır. Yəni, biz nə eləyək, istəyən kimi alınmır. Yəni, günümüz də elə keçir, həyatımız da elə keçir, dostluğumuz da elə keçir, məhəbbətimiz də elə keçir. Yəni, bu alınmır sözünə müxtəlif münasibətlər. Bir adam o alınmayanda sınır, o birisi kinayənin özünə də yanaşır, gülür və daha möhkəm olur. Və başa düşür ki, nəinki özünə, başqalarına da bu mənada gülünç. Yəni, gülünç mənasını demirəm. Komediya tam belə qəhqəhə gülüşdən söhbət getmir. Söhbət ondan gedir ki, bu alınmamaq, ümumiyyətlə, insan təbiətinə xas alınmamaq müəyyən dərəcədə komediyadır. Və bu normaldır. Yəni, bu qədər. Yəni, imkanım yoxdur, daha geniş danışım. Bir xət, düyün bağlayacağıq da biz. İkinci xət tarixdir. Yenə sadəlifli olaraq ki, mən deyim, tarixdən mən geniş danışacağım. Amma bir yanlışlıqdan istəyirəm ki, qutarasınız, bunu yanınıza saxlayasınız. Bunun da bir çox açılmaları var, 20-ci əsrin refleksiyası ilə, təbəşşülasılıqla və s. Amma hər halda gərək başa düşək ki, tarix bizdən kənarda tarix yoxdur. Ümumiyyətlə, bizdən kənarda heç mi yoxdur. Biz, məsələn, Sovet dövründən ifrat marksizmə qalıb ki, obyektiv olmalıyıq, jurnalist obyektiv olmalı. Boş şeylər də olar. Biz formalaşdırırıq, tarixi biz formalaşdırırıq, keçmişi biz necə görmək istəyirik. Və normal halda tarix dəyişir. Biz dəyişirik, tarix da dəyişir, münasibət dəyişir. Bəzi faktlar qalır. Amma tarix biz keçmişi necə görmək istəyiriksə, əlaqsız o dövrlər ki, o bizim üçün çox vacibdir. Talih yüklü mövzulardır, talih yüklü hadisələrdir. Bununla da qutarıram, amma qalır üçüncü xət ki, bu əsas xət. Yəni, bu mövzu mənim bir yazım oldu Kultur azda rus dilində. Bu kitabla bağlı idi. Təəssüf ki, bu kitabı gətirə bilmədim. Son dəqiqədə məlum oldu ki, kitab kiməsə verilmişəm və şəki kimi qaytarmayıblar və s. Amma bu kitab Moskvada çıxıb keçən il. Adı çox sadədir, rus dilində çıxıb. Peripiska Rasulzadə Topçubaşı. Topçubaşı deyək də, biz Topçubaşı deyək. Topçubaşı ilə Rasulzadənin yazışması. Bu hansı dövrdür? Deməli, təxminən 22-ci ildən, təxminən dəqiq deyə bilmərəm, amma 26-28-ci illərin Peripiskasıdır, yazışmasılarıdır. Yəni, Rusçun çıxıb, Moskvada çıxıb,
Bir də ona görə ki, o yazışma rus dilində idi. Yəni, buna da biz təəccüblənməyək. Yəni, təəccüblənməyək, onu da deyim ki, yəni, çox qəribədir ki, mən biz onu oxuyanda, mən deyə bilərəm ki, Əli Mardan bəy üçün rus dili doğma dili olub, Rəsulzadə üçün yox, Rəsulzadə Azərbaycanda yazıb. Amma əslində mən tənqidi yarışmaq istəmirəm. Ümumiyyətlə, görəcəksiniz ki, məndə bu çıxışımda tənqidi münasibət olmayacaq. Ümumiyyətlə, rus dili, belə deyək də, bəsit rus dilidir. İdeoloji rus dilidir. Halbuki onu başa düşmək olar, o mənada başa düşmək olar ki, o şəxsi yazışma deyil də, bu ideoloji yazışma, belə deyək də, başqa söz tapmadım. Amma hər halda bu məktublaşma olduqca maraqlıdır. Onu da deyim ki, yəni mənim Azərbaycan tarixində sevgili Azərbaycanlılarım var. Sevgili olmayan Azərbaycanlılarım da var, təbii. Yəni, dəhşət dərəcədə, hətta mən özümü qınayıram ki, niyə bu dərəcədə nifrət edirsən? Nifrətimi normal saymıram, amma nifrət edirəm. Mənim zəifliyimdir, mənim bilməm, dəyibdir. Amma mənim sevdiyi insanlarım var. Mən hətta deyirəm ki, ona görə Azərbaycanlıyım ki, onlar var. Məsələn, birinci, həmişə mən deyim, bu afada çıxış etmişim, mənim üçün birinci Azərbaycanda birinci adam Zərdabidir. Zərdabi kənara qoyur, yəni Əlimərdan bəy Zərdabinin kürəkənidir, yəni qızının əridir. Rəsulzadə də siz bilirsiniz kimdir. Yəni bu iki nəfər Adəyər haqqında çox oxumusunuz, oxuyacaqsınız, eşidəcəksiniz bundan sonra. Amma ən fəal insanlar vardısa, o da deməli Topçubaşovla Rəsulzadədir. Amma bu başdan demək istəyirəm. Mən sevimli deyəndə dərhal qorxuram ki, mən özüm də siz bunu bütləşdirməyəsiniz. Yəni, bu pripiska imkan verir ki, biz bunları bütləşdirməyək. Hətta mən həmişə deyirəm, bütləşdirmək çox qorxulu şeydir. Bütləşdirmək o insanı öldürməkdir, münasibətləri öldürməkdir, mədəniyyəti öldürməkdir. Halbuki biz çox sevirik bütləşməyi. Məsələn, kim haqqındası film çəkiriksə, ya veriliş olursa, bütün qovlarını, tanışlarını qorxur ki, biləm onun zəif yerini və artıq maraq doğurmur o insanlar. Yəni, biz birinci onu deyək ki, komediyaki münasibət, normal münasibət, insanın münasibətdir. Biz onlara da gülə bilərik. Yenə deyirəm, təkrar etməyə ehtiyac yoxdur. Doğrudan mən çox sevimli adamlardır. Halbuki mən onların məktublaşmasını oxuyanda demək olar ki, iki məktubdan belə gülmür. Amma özümə gülürəm ki, bunlar nədən danışırlar? Bunlar bəlkə heç nə başa düşmürlər. O demək deyil ki, mən onlardan ağılıyım. Belə də yanaşmaq lazım deyil. Yəni, təbii mən 21-ci əsrdə yaşayıram onlar. Amma bu situasiyanı, bu onlara komik yanaşmaq, komik və faciəvi, əlbəttə faciəvidir. Və onu deyim ki, deməli, bu iki nəfər bir-birindən xeyli fərqli insanlardır. Mən elə deyərdim də, indi mən həmişə deyirəm ki, biz ümumiyyətlə kitab oxuyanda, nə bilim, tarixi əhvalat oxuyanda istər-istəməz biz gərək təxəyyülümüzü azad buraxaq. Yəni, bizim öz obrazlar lazımdır. Yəni, biz özümüz onu canlandıra bilərik. Kitabı da oxuyanda, yəni bədii kitab, bütün kitabları oxuyanda biz canlı münasibət, yəni bizim fantaziyamız sərbəst olmalıdır. Və mən o fantaziyanın yanaşına elə fikirləşirəm ki, çox güman ki, onlar əqidə dostu olmasaydılar, əqidə dost da yox, əqidə, nə bilim, hansı söz istifadə eləmək olar, əqidə daş. Onlar çox güman ki, dost olmazdılar. Onlar xeyli bir-birindən fərqli insanlardır. Və formal da fərqlər var. Məsələn, ən azı, deyək ki, yaş fərqi. Təxminən o dövrü götürsəniz, Rəsulzadənin 40 yaşı var. Üzr istəyirəm, Rəsulzadənin, düzdür, Rəsulzadənin 40 yaşı var, Topçubaşının 60 yaşı. Yəni, deyə bilərəm, yenə müəyyən bir mübaliğə ilə deyə bilərəm ki, Topçubaşı ondan savadlı deyəndə ki, geniş dünya görüşü, geniş erudisiyalı bir insandır. Və Topçubaşı nəsilli zədəgandır. Rəsulzadənin ailəsi
nəsli, ailəsi, nəsli daha sadədir, dindarlar ailəsi idi. Halbuki Rəsulullah dindar deyildi. Amma bu yazışmanın situasiyası olduqca faciəvidir və olduqca komikdir. İndi biraz geriyə çəkilirəm də. Yəni, Adyer haqqında mən həmişə deyirəm ki, bizim bəlkə tariximizdə ən vacib nöqtə deyim, hadisə mi deyim, Adyer tarixidir. Ona görə vacibdir ki, mən həmişə deyirəm ki, tarixdə o hadisələr vacibdir ki, biz onunla təmas tapa bilirik. Yəni, mən məsələn, başa düşmürəm, Midiya nədir, Albaniya nədir, başa düşmürəm. Təmas yaramır məndə. Təmas yaramırsa, mən üçün balalı deyil. Adyerlə dərhal təmas yaradır. Sən onlarla dialoq edərsən, nəsə soruşasan, nəsə mübahisə aparırsan, nədəsə ittiham eləyəsən. Deyəsən, yine bunu niyə elədin? Yəni, bu canlı təmasdır. Ona görə və görünür ki, biz nə qədər ki, normal dövlət olmayacaq, bu təmas ehtiyacı olacaq. Və mən elə başa düşürəm ki, biz o təmas ehtiyacını kənara atmışıq. Yəni, bizdə daim onun dialoq olmalıdır. Yəni, biz özümüzü bir dövlət kimi, bir vətəndaş kimi tərk eləmək üçün onlardan nəyisə soruşmalıyıq. Məsələn, o deyir ki, bütün cavablar onlarda var. Amma onlarda xeyli cavab var. O cümlədə məğlubiyyət cavabı da var. Biz elə bilirik ki, mütləq deyil, öyünməliyik. Yəni, tarixlə öyünməzdir. Tarixlə təmas olur. Tarixdən soruşarlar və cavab axtararlar. Yəni, o mənada deyirəm ki, Adyer çox vacibdir. Və o mənada deyirəm ki, Topçubaşı ilə Rəsulzadə olduqca vacib insanlardır. Və o mənada deyirəm, bəlkə daha dar mənada, bu peripiska, bu yazışma olduqca vacibdir. Təəssüf ki, yenə deyirəm, yaxşı ki, Ramiz Abutalibov var, yəni belə şəxsi siz bilirsiniz ki, onlar hamısını yığıb kömək eləyir, kimsə ona kömək eləyir, Moskvada yavaş-yavaş onları çap elədirir. Heç olmasın deyirəm ki, kitablar çap olunur. İndi də vaxt lazım olanda biz onları rəfdən götürə bilərik. İndi siz fikirləşin, onların taleyini fikirləşin. Yenə deyirəm, belə çox, necə deyim, isterikaya varmadan, biz çox vaxt dərk eləmirik ki, Adyerin alındığı, Adyer alındı. Yəni, o möcüzədir. Yəni, 1000 dənə fakt tapma olar ki, belədir, belədir, belədir. Amma axırda gedib, bu necə ola bilər ki, bu oldu? Yəni, indi mən tarixçi deyiləm, tarixçilər daha dəqiq bunu aça bilərlər. Amma siz fikirləşin, biz çox vaxt başa düşmürük ki, yəni, Azərbaycan olmaya bilərdi. Azərbaycan deyəndə, mən bir dəfə bu arada yazmışam və Balayevlə onunla müzakirələrimiz olub və s. Yəni, bu Rəsulzadə ilə bilavasitə mən tarixçi deyirəm. Və olmaya bilərdi və bu mənada, müəyyən mənada onlar həm dövləti yaradıblar, həm milləti yaradıblar. Yəni, o mənada onlar yaradıblar. Və təbii, onlar yaradıblarsa, bu belə deyək də, davamlı ola bilməzdi. Ola bilər, situasiya başqa cür olsun, o davam olsun, necə olardı, yəni biz ehtimal necə ola bilər, mən deyə bilmərəm. Amma biz dərk eləməliyik ki, bu çox olduqca daxilin zəif bir qurumudur. Bizim üçün olduqca vacibdir, mən bunu dedim də, nəinki vacibdir, yəni onsuz biz yoxuq. Amma o özü-özlüyündə çox zəifdir. Və mücüzə ondadır ki, bunlar, biz məsələn onu biliriksə, Topçubaşı Rəsulzadə milyonun bilir ki, necə oldu ki, bu alındı. Və onlar da bilirlər ki, bu möcüzədir. Və onlar da, biz yadınızdadırsa, komediyada alınmır dedikdə və məlum oldu ki, bunların həyatının müəyyən dövründə nəsə ən böyük arzuları alındı. Çox qəribədir, alındı. Deməli, onlar da alındı və sonra nəticələndi. Bunu, o alındı sözü necə xəyirdə saxlayanda, şuurda saxlayanda, biz başa düşürük ki, sonra niyə bunlar bu qədər faciəvi vəziyyətdədirlər? İndi də komikdir. Biz elə bilirik ki, nə bilim, indi yıxacağıq, dağıdacağıq və s. Amma bizim daxilə, nəyin bilmirəm, nasıl söz tapıb, hava çatmır bizdə. Elə bir nəfəsimiz dardır. Yəni, o mənə deyirəm. Və əlbəttə eşitmirim. İndi isə 22-23-cü ildə bunlar oturublar, deməli, biri Parisdə, biri İstanbulda və izləyirlər ki, Sovet Azərbaycanında hadisələr necə cəryan edir.
təbii, onlar, bilirsiniz necədir? Hadisələr necə cərəyan edir? Yəni, bolşeviklər gəlib və bolşeviklər necə özünə aparır, biz bilirik. Yəni, bilirik ki, dağıdırlar, öldürürlər və s. və s. Amma onu da bilirik ki, bolşeviklər nəhayət ölkə qura bildilər. Yəni, biz bunu, mən Sovet adamım, amma etiraf eləmək istəyirəm ki, onlar cəhalət deyil, deməli, onlar nəyəsə bacardılar sonra. Amma Rəsulzadə və Topçubaşı onu görə bilməzdilər. Onlara gəldi ki, bu bir illikdir, bu iki illikdir. Orada məlumat gəldi. Hətta məsələn, bir şey mən oxuyum. Mən istər-istəməz o iqtibasları Rusçan oxuyacağım. Lazım olsa tərcümə edərək, yəqin çoxsuz başa düşərsiniz. Bax, bu məsələn. На днях приехал из Москвы турецкий посол Мухтар Бей. Bu 22-ci ildir. Его впечатление такое, что дни большевиков сочтены. Что все производственные учреждения работают в убыток, что новое разложение России неизбежно. Yani ona gəlir ki, indi az qaldı. Və müqamət də var. O illər müqamət vardı, üsyanlar vardı və s. Onlar o üsyanları da izləyir. Təbii onlar başa... Bilirsiniz necədir? O məktublaşma da ziddiyyətlidir. Görürsən, məsələn, bir məktubda yazır ki, müqamət artır. O bir şeydə yazır ki, biz deyir, allanmayaq gəlir. Başa düşməliyik ki, müqamətlə o dağılmayacaq. Və bu da aydındır, yəni təbiidir. Yəni, bu insanlardır, bu canlı insandır. Canlı kənarda, yanında müxtəlif ideyalar ola bilər. Sən içində olan da, sən necə deyim, yəni bu otaqda qalırsansa, sənə o otaqdan kənarda olanları tərk eləmək çətindir. Yəni, istər-istəmə sənə gəlir ki, bütün hadisələr bu otaqdadır. Halbuki bu otaqda, bütün hadisələr bu otaqdan məhdudlaşmır. Və bəzi şeylər düzdür, indi də maraqlıdır. Məsələn, Mosavatistov частью выслали в Ярославль. Bu şey yazır, Rəsulzadə Topçubaşı yazır. Частью Соловецкий монастырь. Соловецкий монастырь bilirsinizsə belə bir Arxangelskdə siyasi düşmənləri oraya yığırdılar. Их был 11 человек. Они при отправке на вокзал выкинули национальный флаг и пели национальный гимн. Bu çox maraqlıdır. Yəni, biz kinolar çəkməmişik, ona görə dünyada xəbərimiz yoxdur, yəni öz tariximizdəndir. Yəni, bu maraqlıdır ki, bu 11 nəfər, deməli, Musavat bayrağı ilə, yəqin Sovet Rusiyanın bayrağı ilə çıxırlar və milli gimn oxuyurlar. Yəni, o gimn ki, yenə deyirəm, tarixin işlərini bilmək olmur. O gimni ki, biz indidən bərpa eləmişik, amma 70 il başqa gimn oxuyurduq. Среди высланных находятся учителя, студенты, наборщики и рабочие. Çox qəribədir. Учителя, студенты, наборщики и рабочие. Və sonra yəni mənim üçün nə maraqlıdır ki, onlar informasiyanı necə əldə eləyirdilər? Yəni onların indiki dövr deyil də, internet yox, zat yox. Amma hər halda 10 dəqiqə qalıb, yaxşı. Hər halda onlar nəsə informasiya alırdılar və eləyirdilər ki, oradan da, məsələn, o yeri tapmayacaq, yazırlar ki, məktəbdə rüşvət var, nə bilir, onlar hamısı çox maraqlıdır, ola görə ki, indiki zamanla da səsləşir. Amma başqa bir məsələyə toxunum ki, bunlar orada nə iş görürlər? Onlar çalışırlar ki, onların ideyası bilirsiniz ki, əvvəl 38-də konfederasiya yaranmışdı. Yəni, 3 ölkənin konfederasiyası dağıldı, alınmadı. Və onlar orada təbii təzdən deyirlər ki, konfederasiya yaratsınlar. Və mən elə başa düşürəm ki, konfederasiyada əsas, belə deyək, əsas işi görən Azərbaycanlılarla, yəni Rəsulzadəgillə gürcülər olur. Amma çox qəribədir ki, mən istəyirəm situasiyanı edək eləyəsiniz də. Bir tərəfdən onlar artıq deyirlər ki, bolşeviklər bu bir sabıqdır. O biri tərəfdən konfederasiya yaradırlar. O biri tərəfdən konfederasiya heç vaxt yaranmır. Yəni, heç kəs bir-birini eşitmirlər onlar. Dağıstanlar bir şey deyir, ermənilər bir şey deyir, gürcülər başqa şey deyir. Kimisi deyir, türklərdən bir Krim tatarı var, onlara deyir ki, ümumiyyətlə sizin səhvinizdir ki, siz müstəqil ölkə qurdunuz, siz gərək Türkiyə birləşəydiniz, onda elə olmazdı. Yəni, hər tərəfdən bunları vururlar, sıxırlar, döyürlər və s. O biri tərəfdən də, məsələn, bu da çox maraqlıdır. Məsələn, maddi vəziyyətləri olduqca ağır idi.
Mən yenə bir şey oxuyum. Materialne положение наше скверное. Bu deməli yazır Topçubaşı Rəsulullah Ceyxun Hacıbəyliyə yazır. Yəni o kitabda əlavələr də var. O cümlədən deməli Ceyxun Hacıbəyliyə məktublar, bir də bəzi yazılar var. Получили взаймы от Грузии 100 000 франков, уже ушли. Onu deyim ki, çox güman ki, ermənilər diasporada pul alırdılar. Gürcülər isə Soçintern, belə bir təşkilat var da, indi deyəsin var. Onlardan pul alırdılar. Amma Gürcülər müəyyən dövrdə o pulu kəsdilər. Yəni onlar da pulsuz qaldılar. Кое-как еще проживем в феврале, а дальше скандал. Временный ажанский центр в грубой форме требует перевода денег в Стамбул. Yəni bu Временный ажанский центr nədir mən bilmirəm, tarixçilərdən soruşmaq lazımdır. Yəni belə bir mərkəz olub, o tələb edir ki, müəyyən xərcləri olub da və sizə ödəyəsiniz o pulları. Koşmarный вопрос о квартире. Yəni koşmar sözü işlədir ki, kvartir, yəni mənzil pulları da yoxdur. Ставятся драконовские условия относительно платежа невозможно для меня. Положение крайне тяжелое. Onu da deyim ki, yəni o ölkələr üçün, həm Fransa üçün, həm Türkiyə üçün bunlar necə deyim, yəni onlar istəyirlər ki, onlar olmasın orada. Onlar mani olurlar. Yəni Türkiyə bir tərəfdən Sovet Rusiyasına müqavilə bağlayır. Fransada Rusiyanı müqavilə bağlayıb yadımı deyir, amma hər halda münasibətləri yaxşılaşdırmaq istəyir. Və onlar çalışırlar ki, bunlar və Rusiyada təbii Sovet Rusiyası da onlara təzyiq göstərir ki, bunlar siz bizlə dostluq edirsinizsə, onları qovun. Yəni burada bu 24-25-ci illərdir də. Hələ onu deyib ki, o şəxs mənim üçün çox maraqlı idi, indi ona gəlib çatacağım. Başqa şey deyim, yəni bəzən Rəsulzadənin məktublarında heç də belə şəxsi mövzular yoxdur. Topçubaşının məktublarında həm də görə yaşdır. Bəzən o xəstəlikdən deyir, xəstədir, revmatizmdir. Deməli, bir oğlu xəstələnir, sonra 26 yaşında rəhmətə gedəcək, oradan böyük oğlu da, deməli, ona diktə edirdi, o yazırdı. Makidə də yaza bilmirdi, o qədər şeyləri, barmaqları ağrıyırdı. Sonra o pulları olmur, o deyir, böyük oğlu deyir ki, onda mən gedib zavoda işləyim və adam olmur ki, o diktə eləyən mövzuları yazsın, yaza bilmirdi. O biri tərəfdən də, məsələn, mən təxminən qutara bilərəm, qutaracağım, bir faktı deyim, o bir nəfər haqqında, indi tapsam, bu şəxs də mənim üçün çox maraq doğururdu, yəni bu da komediyadır. Deməli, siz bilirsiniz ki, o vaxtlar, ya bəlkə bilmirsiniz də, ki, Türkiyədə hərbi paradda Varaşılovu kim tanıyır? Başqa nəsildə heç kəs tanımır Varaşılov. Biz ayrı-ayrı dövrdə yaşamışıq, tamam ayrı. Yəni, Varaşılov məşhur Sovet marşalı idi. Marşalı idi. Həm də ki, ümumiyyətlə, müəyyən, indi brend deyirlər, o Sovet brendlərindən biri idi. Çox məşhur bir brend idi. Yəni, o vaxt Varaşılov gedir, Leninlə ki, Mustafa Atatürk müqavilə bağlayır, Varaşılov gedir, orada parada iştirak edir. Hətta Varaşılov büstü haradasa onlar hək eləyirlər binaların birində. Və Varaşılov, deməli, parada iştirak edəndə tərcüməsi Məhməd Nuri Birköz adına bir türk olur. Sonradan bu türk, deməli, Gənştabın kəşfiyyatında böyük bir vəzifə tutur. Məsələ odur ki, bu şəki Məhməd Nuri Birköz Azərbaycanlı şəkildə Azərbaycandandır, şəkilidir. Yəni, bunlar hamısı komediya şeyləridir. Bilməm, nədir, siz başa düşürsünüz ki, mənim məntiqimi və mənim o düyünü necə mən bağlayıram. Yəni, mənim üçün maraqlıdır ki, bu kim olub, necə gəlib çatıb ora. Əslində, tarixçilər bunları açaraq, mən məsələn, heç də o Məhməd Nurini ifşa eləmək istəmirəm. Çox normal adamdır da. Yəni, tərcümə eləmək lazımdır. Rus dili bilirdi, haradasa öyrənib və Varaşılov gəlibsə, çox nüfuzlu şəxsiyyət tərcümə eləməli idi. Yəni, yenə bizim dövrdə o insanı çox adam tanıyırdı. Ona görə ki, onun haqqında Sovet mətbunda xeyli ifşalar vardı.
Bu Nikolay Semyonovich Şiitsi, Gruzin, Gürcüdür. Siz bilirsiniz ki belə oldu ki, bizdə, yəni 18 ildə hökumətə müsavatçılar gəldilər, əsas müsavat aparıcı partiya. Ermənistanda daşnaqlar gəldilər, Gürcüstanda isə menşeviklər gəldilər. Və menşeviklər müəyyən dövrdə SSR-də çox nüfuzlu idilər. Və o menşeviklərin Çar Rusiyası, üzr istəyirəm, SSR yoxdur təbii də, Çar Rusiyasında Şiitsi çox nüfuzlu bir şəxs idi. Və sonra menşeviklər Gürcüstanda hakimiyyətə gəlir və sonra burada olan kimi bolşeviklər gəlir və o hökuməti dağıdır. Və Şiitsi Rəsulzadə kimi keçir Vacilədə. Və Parisdə yaşayır və Topçubaşı ilə çox yaxın münasibətdə olur. Və yenə deyirəm, biz elə bilirik ki, həmişə milli, nə bilim, milliyyət həll edir ki, sən kimlə dostluq eləyirsən. Əslində, Şiitsi kübar ailədən idi. O da nəsilcə zədəganıdır. Ona görə onun Topçubaşı ilə yaxınlığı çox təbii idi. Amma sonra görünür, Şiitsi hansı məqamdasa başa düşür ki, artıq heç nə mümkün deyil. Hər şey dağılıb, hər şey puç olub. Bütün dünya Sovet Rusiyasını hansı feil işlədirlər? Çar Rusiyası nə eləyib? Qəbul eləyib, müqavilə bağlı və s. başqa bir feil də var, yadından çıxdı. Tanıyır, hamı tanıyır. Və Parisdə də yaşamaq imkanı yoxdur. Yəni sıxışdıracaqlar. Və Şiitsi qərara gəlir ki, özü öldürsün, intihar eləsin. Və mən bir Topçubaşının yazısından, yəni o kitaba əlavə olunmuş bir hissəsini oxuyuram. Yəni bu faciədir, amma istər-istəməz gərək bu hissə qapılmayaq və o şeyə deyir, nifrətlə baxmayaq. Nikolay Semyonovich Şiitsi demək istəyirəm ki, bu çox məşhurdur. Rəsulzadə yox istəyirəm. Topçubaşı da o vaxt Rusiyada, Çar Rusiya çox məşhur adamıdır. Yəni Müslüman fraksiyanın böyüyüdür və s. Şiitsi ondandır. Yəni bu Çar Rusiyasında başqa millətlərdən ən məşhur, ən nüfuzlu iki şəxsidir. Şiitsi bir də Topçubaşı. Nikolay Semyonovich Şiitsi решил покончить земное существование. O üsulu da çox qəribədir, elə bir necə deyim, biz çox Sovet yazılarını oxumuşuq. Elə bir Sovet yazısı üslubda yazılıb, Topçubaşı çox qəribədir. Прибегал к кухонному ножу. Кухонный нож mətbəx bıçağı ilə özünü öldürmək istəyir. Коем хотел перерезать себе горло, но не успел дойти и до артерии. Нож был отнят, покойный потерял много крови, долгое время был в бессознательном состоянии. Его перевезли в одну из клиник, сделали операцию, и одно время была даже надежда на выздоровление. Но когда Николай Семенович Şiitsi вновь пришел в сознание, yani bu Topçubaşı'nın sözleridir, məqalədən, то окружающие поняли, что роковой конец неизбежен, так как он не переставал говорить о револьвере и веревке, коим должен закончить неудачно начатое дело. Yani Şiitsi deyir ki, neudачно начатое дело, bu işi uğurla gərək sona çatdırım. Yəni hansı işi? İntihar işini. Və sonra yazır ki, bu silu xarakter, настойчивость, belə, Topçubaşı təmtəraqlı sözləri deyil. Amma herhalde bu çox, yenə deyirəm, mən gülürəm, ama yox ki, onlara münasibəti pisdir. Kimsə, mən özüm bəlkə 10 il, 15 il, 20 illə qabaq, yəni belə şeylər gülmürdüm və əsəbləşirdim və özümdən çıxırdım. Kimisi ifşa eləmək istəyirdim, kimisi ittiham eləmək istəyirdim. Amma indi başa düşürəm ki, həyat daha mürəkkəbdir. İndi mənim bu yaxında bir yazım çıxıb, yenə mən ona qayıtmaq istəmirəm. Demək istəyirəm ki, məni dərindən başa düşməyən adamlar, yaxud başa düşmək istəmirəm, elə bilər ki, mən təslimçilik çağırıram. Əslində təslimçilik deyil mən dediklərim. Mənim dediklərim nədir, necə deyim, hansı cümləyə də qutarım ki, o işıq gəlsin, işıq gəlsin də yox, işığı itirməyək də. Demək istəyir ki, işığın ucu görünsün, işığın ucu nikbirliyi görünsün. O da əsas məsələ. Ki, demək istəyirəm ki, doğrudan da məsələn, belə nifrət çox xeyli bizdə səbəb var.
şərait elədir. Doğrudan da məsələn onların bioqrafiyasını oxuyanda fikirləşir ki, bunlar bu işi görüblər, amma onların heykəli yoxdur. Başqa da var, heykəli var. Bunlar hamısı aydındır, siz də başa düşürsünüz, mən də başa düşürəm. Amma mən başa düşürəm ki, biz bilmirik ki, məsələn, siz fikirləşin, məsələn, Topçubaşıya və Rəsul desəydilər ki, bolşeviklər olsun dağılacaq. Hə? Amma 10 ilə dağılmayacaq, 5 ilə dağılmayacaq, 10 ilə dağılmayacaq, neçə ilə dağılacaq? 60 ilə, 70 ilə. İndi mən bilmirəm, onlara bu təsəlli olardı ya olmazdı. Yəni bu məlhəm ki, görürlər də onlara yox. Ona görə ki, bunlar fikirləşirlər ki, məsələn, onda bizim barizəmiz, yəni bizim o konfederasiya, onlar ki, o işlə ki, onlar məşğul olublar İstanbulda yaparsa, onlar hamısı tamam puç bir işləridir. Hə? Yenə mən onları ifşa eləmirəm. Dəfələrlə deyirəm ki, mən qorxuram ki, kimsə, yəni bəsit fikirləşən adam fikirləşir ki, onlar ifşa eləmirəm. Onlar mən çox sevimli adamdır, doğma adamdır. Əksinə, bunları oxuyarkən doğmalığım artır onlara. Amma belə də həyat elədir. Mən də onu dəyişə bilərəm də siz.